Barlı Bağ ikinci mövsümünə başlayır, dəyərli izləyicilər. Ötən mövsüm birlikdə dediyi, güldüyü öyrəndik. Bu mövsümdə yeniliklərlə davam edəcəyik və hər həftənin şənbə günü saat 11:30-da mən Nübar Əvilqızının təqdimatında Nübarlı Bağın dərinliklərinə inəcəyik. Mövsüm boyunca fermerlərə, kənd təsərrüfatı ilə yaxından maraqlanan insanlara faydalı olmağa çalışdıq. Bu mövsümdə eyni istiqamətdə davam edəcəyik və mövzu ilə əlaqədar ekskluziv qonağımız var ki, Azərbaycan Respublikasının kənd təsərrüfatı naziri cənab İnam Kərimov. Bu ildə ikinci mövsümü də Nübarlı Bağın xeyirli uğurlu olsun mu? Başqa variant yoxdur. Bugün Nübarlı Bağın ikinci mövsümünün xeyir duasını Azərbaycan Respublikasının kənd təsərrüfatı naziri cənab İnam Kərimov bizə müsahibə verəcək. Sizi bir nazir kimi bu kənd təsərrüfatında görülən işlərin işıqlandırılmasında medianın dəstəyi qane edirmi? Hal-hazırda aqrar sahənin inkişafı dövlət tərəfindən həyata keçirilən siyasətin prioritet istiqamətlərindən biridir. Cənab Prezident İlham Əliyevin qeyri-neft sektorunun inkişafı ilə bağlı həyata keçirdiyi islahatların prioritet istiqamətini təşkil edir. Ona görə bu baxımdan və əlbəttə ki, aqrar sahənin inkişafı həmçinin ərzaq təhlükəsinin təmin edilməsi, məşğulluğun təmin edilməsi, ölkənin ixrac potensialının artırılması baxımından insanlarımızın həyat şəraitinin yaxşılaşdırılması baxımından vacib sahələrdən biridir. Ona görə də bu zərurətləri nəzərə alaraq hesab edirəm ki, aqrar sahənin sahədə həyata keçirilən tədbirlərin, islahatların, fermerlərimizin yaşadığı gündəlik həyatın işıqlandırılması vacibdir. Mən hesab edirəm ki, bu daha da çox olmalıdır. Çünki iki istiqamətdən baxsaq, birincisi, bizim fermerlərimizin, hesab edirik ki, fermerlərimizin həyat tərzi, onların üzləşdiyi çətinliklər, onların üzləşdiyi problemlər, onların arzuları daha geniş formada bizim vətəndaşlarımıza, xüsusilə də şəhərdə yaşayan izləyicilərimizə çatdırıla bilər. Və əlbəttə ki, həmçinin bu həm şəhərdə yaşayan izləyicilərimiz üçün vacibdir ki, aqrar sektorun deməli, reallıqlarını canlandırmaq. O cümlədən həm də fermerlərimiz üçün bu sahədə görülən tədbirlərin işıqlandırılması vacibdir. Çünki baxmayaraq ki, fermerlər gündəli bu həyəti yaşayır, amma digər öz həmkarlarının yaşadığı təcrübələrin öyrədilməsi, onların, mən deyərdim, daha çox xarici ölkələrdə onların həmkarlarının əldə etdiyi uğurlar, bu sahədə əldə olunmuş innovasiyalar, yeniliklər, barədə fermerlərimizin məlumatlandırılması çox vacibdir. Aqrar sahə ən çox innovasiyalar tələb edən, ən çox elmi yanaşma tələb edən sahələrdən biridir. Çünki aqrar sahə daimi rəqabətlə üzbəüzdür. Ona görə də bu sahədə keyfiyyətin və məhsuldarlığın artırılması ən vacib şərtlərdən biridir. Biz daha çox işləməliyik, İnam müəllim, eləmi? Əlbəttə ki. Siz düzgün vurğulursunuz, biz və biz deyəndə məhz təkcə sizi yox. Bəli. Biz, yəni sizinlə Kənd Təsərrüfatı Nazirliyi birlikdə işləməliyik. Nübarlı Bağı necə bəyənirsiniz bunu? Nübarlı Bağı bəyənirəm. Əlbəttə ki, bizim qarşımızda duran əsas vəzifə hər il növbəti ötən ilə nisbətən daha məhsuldar olmaq, daha nübar olmaqdır. Bəli. Ona görə indiyə qədər hesab edirəm ki, sizin verilişiniz məhsuldarlıq, nübarlıdır, amma daha da nübarlı olmasını biz arzulayırıq, gözləyirik. Birlikdə inşallah. Birlikdə və hesab edirik ki, birlikdə edəcəyimiz bir iş olduğu üçün də bizim də burada verəcəyimiz töhfələr çoxdur.
Sizin simanızda təkcə fermerlər yox, fərdi təsərrüfatçılar da, kabinetdə əyləşən yox, məhz zəhmətkeşlərin, sadə insanların yanında olan bir dost gördülər, dost qazandılar. Bax, naziri o kabinetdən çıxaran səbəb nə idi? Burada bilirsiniz, bu sektorun əlbəttə ki, ən böyük tələblərindən biridir. Çünki problemlər kabinetdə deyil, problemlər yerlərdədir. Problemlər, çətinliklər, fermerlərimizin gündəlik yaşadığı problemlərdir. Ona görə də onların öyrənilməsi üçün daimi fermerlərin yanında olmaq lazımdır. O cümlədən də bilirsiniz ki, cənab prezident tərəfindən bizim qarşımıza qoyulan əsas vəzifə daimi vətəndaşların yanında olmaq, onları dinləmək, onların qayğılarına ilə maraqlanmaqdır. Bildiyiniz kimi, artıq kənd təsərrüfatının bəyan edilmiş fəaliyyət prinsipləri var. 3 fəaliyyət prinsipidir və bu dəyişmədən qalır və hesab edirəm ki, növbəti öldülər üçün də dəyişmədən qalacaqdır. Bu, fermerlərə yaxınlıq, aqrar sahədə düzgün idarəçilik və aqrar sahəyə innovasiyaların tətbiq edilməsidir. Ona görə də bu, həmçinin bizim fəaliyyət prinsipimizdir. 2019-2020-ci il planınızda, Nazirliyin fəaliyyət planında fermerlər üçün onlara sevindirici, nəsə varmı, ipucuları ala bilərikmi sizdən? Fermerlərin qarşısında, yəni bizim qarşımızda qoyulan növbəti illərdə, bildiyiniz kimi bu illəri cənab prezident tərəfindən çox vacib islahatlar həyata keçirildi, aqrar sektorla bağlı, bu xüsusilə subsidiyalarla bağlıdır, subsidiyalar sistemi tamamilə yenidən quruldu. Bu sahədə hər bir məhsulun xüsusiyyətindən asılı olaraq xüsusi əmsallar müəyyən edildi. Misal üçün, biz indi çəltik sahəsindəyik. Çəltik sahəsində müxtəlif, daha fərqli əmsal var. 280 manat, 1,4 əmsal biz deyirik, baza məbləğinə vurduqda. Bu yeni subsidiya sisteminin tətbiq edilməsi, hesab edirəm ki, fermerlərimizə daha yaxından dəstək olacaqdır ki, onlar daha yüksək məhsuldarlıq əldə edə bilsinlər. Ötən ay aqrar sığorta sahəsində yeni bir qanun və fərman qəbul edilmişdir. Bu fərmanın qəbulu nəticəsində artıq fermerlərimiz öz məhsullarını, öz ərazilərini, öz heyvandarlıq sahəsində heyvanlarını sığorta etmək, dövlətin dəstəyi ilə sığorta etmək imkanı əldə edəcəkdir. O cümlədən əsas ən böyük vacib tədbirlərdən biri də əlbəttə ki, elektron kənd təsərrüfatının qurulmasıdır. Çünki bu elektron kənd təsərrüfatının qurulması bilavasitə fermerin maraqlarına xidmət edir ki, onlar öz planlamasını daha səmərəli formada həyata keçiriləcəkdir. Amma bütün bu sadalanan, həyata keçirilən cənab prezident tərəfindən islahatlar bizim qarşımızda böyük vəzifələr qoyur, böyük işlər qoyur. Ona görə də biz fermerlə əl-ələ verib çalışmalıyıq ki, bu islahatlar səmərəli formada həyata keçə bilsin. Cənab nazir, çox təşəkkür edirəm. Nübarlı bağa vaxt ayırdınız. Bu ildə sizin dostlarınızın, fermerlərin, bütün kənd təsərrüfatında çalışan zəhmətkeşlərin yanında biz dost olaraq olacağıq. Nübarlı bağ dost olacaq. Nə deyirsiniz? Bu ildə ikinci mövsümü də Nübarlı bağın xeyirli uğurlu olsun mu? Başqa variant yoxdur. Çox təşəkkür edirəm, cənab nazir. Bir daha qeyd edim ki, bugün Nübarlı bağın eksklüziv qonağı Azərbaycan Respublikasının kənd təsərrüfatı naziri cənab İnam Kərimov idi.